adım Yakut'dur. Çok şekerim, 20 ildir şekerim. Şeker benim ayağıma, gözlerime. Çok pis vəziyyətə düşdüm gözlerimdə. Geldim Sevin xanımın yanına, dedim ay Sevin xanım, ben çok əziyyət çekirəm. Benim gözümdə desək bir varı su var. Allah Sevin xanımın can sağlığı versin, mənə əməliyyat edin ki, mən vacib əməliyyat olmalısa. Mən getdim, mənə əməliyyat elədi, çok razı qaldım, çok yaxşı oldu. Geldim yoxlanıldım da, çok qəşəng əməliyyat elədi, çok rahat elədi, çok razıyam.